Azərbaycanda özbaşınalıq baş verib çoxdan. Kimin pulu var, o özünü şah hesab edir Azərbaycanda. Bax, bu videoda gördüyünüz bu maşını sürən adam isə Emin Ağalarovdur. İlham Əliyevin eks-kürəkəni. Görürsünüz, bunu indi hansısa bir kasıbın balası eləsəydi, o maşını o kasıbın harasına soxardılar. Hə? Gəlin açıq danışaq, səmimi olaq. Bu günləri ölkənin başçısının eks-kürəkəni bunu eləyir. Hansı polis onu cərimələdi? Hə? O, amma kasıb onu eləsəydi, o çıxardacaqdılar televiziyaya, üzr istətdirəcəkdilər. Emin Ağalarovun üzr videosu haradadır? Niyə eləmirsiniz? Bu sizin qanunlarınız Azərbaycan hakimiyyəti ancaq kasıblar üçün işləyir. Siz isə onları pozmaq üçün bu günləri mövcud hakimiyyət qurmusunuz.